Kişilər bir olmur atan balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası bir gözəl, qara paltarlı qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq? Yad mı olacaq? Bəlkə bu dünyada sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən. İlahi, illər boyu ağlatdığım bu qadın görən necə saxlayıb bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdini? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğuyla döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri qara paltarlı qadın, kiri qara paltarlı qadın, bu qəbir də min qəbirdən biridir. Baş daşımı bastın bağrına, bütün mənə ağlayanlar kiridir. Sən də kiri, qəbrim damır, ağlama. Göz yaşları süzüldükcə adamın quru üzünə, İçimizdə batan dərdlər bir-bir çıxar su üzünə. Qazancımız buydu bizim. Bu dünyanın dərdi bizim. Çevrilərik dərdimizin o üzündən bu üzünə. Milyon qəbir varsa, bir qəbirsiz şair varsa, üzündə bir sağ yer varsa, dünyanın bu üzünə. Göz yaşında çimən dünya, üzün, gözün təmizdir. Qalanların yaddaşında, gedənlərin əzizdir. Bizi görən güzgülərin indi görür özgələri. Nə biləsən ən gözəli o üzdümü, bu üzdümü? Dərdimizi az çək dünya, hər gələn gedəcək dünya. Qalanların gecikdi ya gedənlərin tələsdimi? Mən ki qəfəsləri açıb uçurtdum dusta quşları. Bəs onda göydən başıma kim yağdırdı bu daşları? Küsən dostu mən dindirdim, ağlayanı sevindirdim, mələklərlə evləndirdim üzü dönük qardaşları. Yox uyduysa bir qonağı, bu nə evdə tikdim axı? Kimdən ötürü əkdim axı bu kölgəsiz ağacları? Ha ki yuyur, ha ki tələs. Addım addım, nəfəs bu dünya ölçüyə gəlməz. Dünyanı ölçüb getmədim. Heç kəs öymədi adımı, çoxu çapanda atını, mən gizlətdim qanadımı, quş kimi uçub getmədim. Doğradım, çapdım özümü, yoğurdum, yapdım özümü. Nə yaxşı tapdım özümü, böğrümdən keçib getmədim.